Salam, hər vaxtınız xeyirli olsun. Günarə Umudovanın sınaq toplusundan sınaq 37-nin izahını verəcəm. Dinləmə mətnimiz 1-dən 6-ya 3 qapalı və 3 açıq sual var burada. Deməli, dinləmə mətnimiz nə haqqındadır? Mərakeşdə onların xüsusi ənənəvi yeməyi olan küsküs haqqındadır. Deməli, 1-də soruşur ki, dinləmə mətni nə haqqındadır? Cavab olacaq, a traditional meal. Yəni, onların milli yeməyidir bu. Mərakeşlilərin. İkinci cümləmizdə deyir ki, cümləni tamamla. Cavab olacaq burada B variantı. Küsküs Mərakeşdə tipik bir yeməkdir. Yəni onların səciyyəvi, onların xüsusi bir yeməkdir. Bir də cavab olacaq 3, buğdadan hazırlanır. Üçüncü cümləmizdə deyir nə qeyd olunub mətndə. Yəni 4 yanlış cavab var. 4-ü mətndə qeyd olunmayıb, amma biri mətndə qeyd olunub. Cavab olacaq Y variantı. Küsküs dənələri balaca olur, onlar quru olanda. Dördüncü cümləmizdə deyir ki, bu dənəciklər küsküsdə nə zaman böyüyür? Cavab olacaq suda bişiriləndə. When they are cooked with water. Cavabımız bu olacaq. Beşinci cümləmizdə deyir ki, cümləni tamamla. Mərakeşlilər adətən küsküsü yeyirlər. With meat, ətlə yeyirlər. Bir də vegetable dishes, tərəvəz yeməkləri ilə yeyirlər. Deməli, cavab olacaq meat and vegetable dishes. Altıncı cümləmizdə demək people sözünün adjektivini istəyir və mətnə görə cavabımız olacaq local. Local yəni yerli. Yerli xalq, yerli cəmaat. Yeddinci cümləmizdə modal fe'il istəyir bizdən. Burada nöqtənin yanında görürsüz do gəlib, nöqtənin yanında to yoxdur. A variantını çıxıram. A variantı burada yanında to götürür, to istəyir. Y variantını çıxıram. Burada da yenə to olmalıydı. Sonra each of us'ın xəbəri cəm olmaz. Ona görə cavabımız B variantıdır. Çünki each of us have to gələ bilməz, xəbər olmalıydı S-lə, yəni has to. C variantında don't olmazdı, each of'un xəbəri olardı doesn't. Ona görə cavabımız qaldı B variantı. Tərcüməmiz belədir ki, bizlərdən hər bir kəs əlindən gələni etməlidir, çüklənmənin qarşısını almaq üçün. 8-ci cümləmizdə bağlayıcı qaydasıdır. 1 ilə 4 bir-birinin sinonimidir, amma 2 ilə 3 bir-birinin əksidir. Yəni, bir-birinə sinonim ola bilməz. Because'un sinonimi as-dir. Ona görə biz 2-3-ü bir yerdə götürə bilmərik. Deməli, cavabımız 1 ilə 4-dür. Gəlin tərcüməmizi eləyək. Deyir ki, Nuran futbol yarışına gəldi. Baxmayaraq ki, onun çoxlu ev tapşırığı var idi etməyə. Deməli, cavab C variantıdır. Heç burada tərcümə etmədən də 1 ilə 4-ün sinonimliyini biliriksə, götürə bilərik. Amma 2 ilə 3 bir-biri ilə sinonim deyil. Because'un sinonimi so deyil. Because'un sinonimi as-dir. 9-cu cümləmizdə convince inandırmaqdır. Cavab olacaq burada bir de A bəndə kimisə. To make somebody believe. 2-ci cümləmizdə mean təmir etməkdir. Cavab olacaq burada C. 3-cü cümləmizdə reduce azaltmaq. Cavab olacaq to make smaller or incise. Bu da olacaq B variantı. A, S, B cavab qaldı B variantı. 10-cu cümləmizdə mürəkkəb tamam. Burada had var, icbar növdür. Feilin təsriflənməyən formalarından causativdir burada, icbar növdür. Deyir ki, gəlin öz paltarını toydan qabaq tikdirdi. Yəni, özü eləmədi, kiməsə gördürdü işi. Və icbar növün düsturunda bilirik ki, cansız isim gələndə götürürük ya idi, ya da ki, verb 3. Make qaydasız fe'il, irregular olduğuna görə bizə idi lazım deyil, olacaq made. Keçək 11-ci testimizə. 11-ci testimizdə sual cümləsidir. Interrogative istəyir bizdən və modal fe'ildir. Have to, has to. Sual cümləsində have ilə to bir-birindən ayrı gələ bilməz. Yəni modal fe'il kimi have to, bir də has to. Sualda mütləq bir-birlərinin yanında gəlməlidir. Have to. Deməli, burada cavabı götürəcəyi how long mübtəda deyil ki, yanında birbaşa had to gəlsin. B variantında how long'un yanında birbaşa mübtəda gəlib, sual cümləsində sual əvəzliyinin yanında birbaşa mübtəda gəlmir. Mübtədanın qabağına do das keçməli idi, did keçməli idi. C variantında doğrudur. Mübtədanın qabağına did gəlib, amma burada had yanlışdır. Yəni burada do, does, did-lə had mütləq qayıdıb have olmalı idi. Yəni öz birinci formasına qayıtmalı idi. D variantında yenə how long-un yanında had gəlib və had-lə to burada bir-birindən ayrı gəlib. Sual cümləsində bunlar, ümumiyyətlə bunlar bir-birindən ayrı gəlmir.
E variantında düzgün cevabdır. Baxın, how long sual əvəzliyimiz, did kömək feilimiz, the patient bizim mübtədamız, have to da modal feilimiz. Deyir ki, pasiyent xəstəxanada neçə müddət gözləməli oldu? Keçək 12-ci testimizə. 12-ci testimizdə söz önü qaydasıdır. Arrive ilə to ümumiyyətlə gəlmir. Arrive ilə ya in gəlir, ya da at gəlir. Böyük regionlar olanda, ölkə, şəhər, kənd adı olanda, village, city, country, town və yaxud da Bakı, Azərbaycan və s. belə adlar olanda in gəlir. Amma binalar olanda at gəlir. İkinci cümləmizdə reach-dən sonra to gəlmir. Ümumiyyətlə reach-dən sonra söz önü gəlmir. To reach it ilə olmalıydı. Cavab qaldı 3, 1 də 4. Enter ilə söz önü gəlmir. Leave ilə ya gələr, ya da for gələr. Ya söz önü ümumiyyətlə gəlmir, ya da for gəlir. 3 ilə 4. 13-cü cümləmizdə yiyəli kal istəyir bizdən. Apostrof S-in yanında isim axtarmalıyıq, amma burada moved feildir. Başqa bir feil də cümlədə yoxdur. Ona görə bir səhvdir. A variantını, B variantını, Y variantını çıxıram. İkinci cümləmizdə C-nin ingilis dilisi. Baxın, feilimiz buradadırsa, deməli bu apostrof S feil deyil. Feil deyilsə, bəs onda nədir? Əlbəttə ki, yiyəli kal olacaq. C-nin ingilis dilisi. Üçüncü cümləmizdə bosun qərarı doğrudur. Cavab olacaq burada 2 ilə 3, yəni C variantı. Dördüncü cümləmizdə the white car. Burada D ailəni göstərir, ona görə də S burada bir şey olmalıydı. Z-yə görə. Adam adının qarşısında Z gəlmir, amma əgər soyadı bildirirsə, ailəni bildirirsə Z gəlir. 14-cü cümləmizdə deməli a few baskets of fruit, bir neçə səbət meyvə. Deməli of-lu birləşmədir bu birləşməmiz. Of-dan qabaqki sözə baxmalıyıqsa, burada cəm isimdirsə was gələ bilməz. A few-nun xəbəri was olmur. A few-nun xəbəri olmalıydı və. 2-ci cümləmizdə yenə də iki konserv qabı mal əti. Of-dan qabağa baxırıq. Of-dan qabaq burada two kəs cəmdədirsə və doğrudur. Deməli 2 doğrudur. 3-cü cümləmizdə bir kisə un vozla doğrudur. Of-dan qabaq əsək kisə təkdədir. 4-cü cümləmizdə samın xəbəri voz da olar, və də olar. Amma samın yanındakı ismə bağlıdır. Samın yanında burada sayılmayan isim gəlibsə, burada və ilə götürə bilmərik. Cavab qaldı 2, 3, yəni B variantı. 15-ci cümləmizdə nöqtənin yanında time sayılmayan isimdir. B variantı, D variantı və C variantı gəlmir. Sayılmayan isimdən cəmlə gəlir bunlar. A ilə Y qalır. Y variantında a lot-un burada of-u çatmır. Ona görə yeni də çıxıram. Cavab qaldı A. 16-cı cümləmizdə cümlədə didn't inkardır. İnkardan sonra ikinci bir inkar. N-lar gəlməz. D variantını çıxıram, C variantını çıxıram. İnkardan sonra sam da gəlməz. Y variantında çıxıram. Qaldı A ilə B. İnkarla n-lər gələr. Any ilə anything-in fərqi odur ki, anything törəmədir. Eyni amma qeyri-müəyyən əvəzlik. Burada financial aid isimimiz var. Ona görə törəmə gələ bilməz. Ona görə B-ni də çıxırıq. Çünki törəmənin yanında isim gəlmir. İsmi əvəz edir törəmə özü. Tərcüməmiz belə olacaq ki, biz heç bir maliyyə yardımı almadıq hökumətdən. Keçək 17-ci, 18-ci testlərə. 17-ci testimizdə cümlə tamamlama qaydasıdır. Want to know var burada. I want to know bir cümlədir. Buna qoşulan ikinci cümlə sual cümləsi olmaz. Gəlməlidir bağlayıcı, sonra mübtəda. Baxın, burada birbaşa did xəbər gəlib. Burada cavab olacaq 1 ilə 3. 4 niyə səhvdir? 4-də də bağlayıcının yanında birbaşa xəbər gəlib. Birinci mübtəda gəlməlidir, sonra xəbər gəlməlidir. Ona görə cavabımız oldu 1 ilə 3, yəni B variantı. 18-ci cümləmizdə nida cümləsidir. Nida cümləmiz demək A variantı doğrudur. Deyir ki, nə dərin dərədir. B variantında how gələn nida cümləsində sifətlə isim arasında z gəlməlidir. Burada z-imiz yoxdur. C variantında how-nun yanında e işlənə bilməz. E artiklimiz what-la olan nida cümləsinə aiddir. D variantında what olan nida cümləsində burada z işlənə bilməz. Ona görə D-də səhvdir. Y variantında da cəmlə A gələ bilməz. Ona görə what a deep valley səhvdir. Deməli, cavab burada qaldı A variantı. 18-də deməli, cavab A variantıdır. What a deep valley it is. Deyir, bu nə dərin dərədir. Keçək 19-cu testimizə. Burada artikl qaydasıdır. Have breakfast doğmuş sabit birləşmədə artikl-dan gəlmir. A-nı, B-ni, C-ni çıxırıq. Breakfast-ın qarşısında sifət olarsa, məsələn, a good breakfast, a bad breakfast bu gələr.
Deyir ki, uşaqlar adətən səhər yeməyini yeməlidirlər, çünki yaxşı bir səhər yeməyi yemək onların sağlamlığı üçün vacibdir. Burada da qut sözü olduğuna görə bura e mütləq yazmaq lazımdır. Cavab qaldı burada y variantı. 20-ci cümləmizdə of all üstünlük dərəcəsidir və isimimiz də var, artiklimiz də olmalıdır. S variantıdır. Y variantında sığıtılar bir yerdə gəlməz. 21-ci cümləmizdə demək zamandır. Tense form istəyir bizdən. Tense form istəyirsə uzlaşmaya baxaq. Görək, since var burada. Since olanda bitmiş zamanın göstəricisidir. Deyir ki, yeni pek göndərməyib hələ bir heç bir informasiya yer kürəsinə. Səmaya qalxandan bəri, yəni çıxışından bəri. Siz bizə həzi göstərir. Cavab olacaq B variantı. 22-ci cümləmizdə demək cümlə qurmaq qaydasıdır. Adətən cümlə qurmaq qaydasında biz variantlarda daha çox variantlar hansı rəqəmlə başlayırsa ona fikir veririk. Amma burada hərəsi bir rəqəmlə, biri 6 ilə başlayır, biri 1 ilə, biri 5 ilə, biri 3 ilə. Demək, mübtədanı axtaraq, how many var burada sual cümləsinə bənzəyir. How many tests? How many-nin yanında bilirik ki, cəm isim gəlir. 6, 5, how many tests? Aha, A variantına bir dənə baxaq. How many tests do you have in the final exam? Bəli, cavab belə A variantıdır. Deyir ki, buraxılış imtahanında sizin nə qədər testiniz olur? Keçək növbəti testimizə. Bu mətnə bağlı sualdır. Mətni tərcümə eləyək. Mətn İstanbul haqqındadır. Deyir ki, İstanbul Türkiyədə demək ən çox əhalisi olan şəhərdir. Təxminən 5 milyon əhalisi var. Bosfor Boğazının sahilində yerləşən bu sehirli şəhər iki qitəni bir-birinə bağlayır. Bir neçə dəqiqəyə başa gəlir Avropaya çatmaq Asiyadan qayıq vasitəsilə. O təklif edir müasir bir dövrün qarşılıqlı əlaqəsini. Yəni, müasir dövrün və qədimliyin birləşməsindən ibarətdir. İt, burada it deyəndə nəyi nəzərdə tutur? Bunu aşağıdakı 24-cü sualda cavab verəcəyik. Cavab olacaq əlbəttə burada İstanbul. İstanbul nəzərdə tutur. Bax, bu it. Deməli, bu birləşməsidir müasir qərb üslubunun şərq üslubu ilə qarışığının. İstanbul'un şimal yarısını okeanın subtropik iqlimi əhatə edir, amma cənubunda daha isti və az rütubət var. Tarixən şəhərə deməli, hücum ediblər və şəhəri zəbt ediblər, onun strateji vacibliyinə görə ticarətdə və müharibədə. İlk qeydə alınmış şəhərin adı Bizantium olub, 2500 il bundan əvvəl Yunanların hakimiyyəti altında. AD eramızdır, BC eramızdan əvvəldir. Bizim eramızın 330-cu ilində onu adlandırıblar Konstantinopol və Yeni Şərqin Roma İmperiyasının Yeni Şərq paytaxtı olub. Yalnız 1930-cu ildə şəhər başladı İstanbul adlandırılmağa. Şəhərin bir çox hissələri elan olunmuşdu. UNESCO-nun ədəbi irsinə daxil edilmişdi. Və bu möhtəşəm arxitekturası, kilsələri, məscidlər, qalalar, bağlar və qədim dağıntılarına görə, yəni UNESCO-ya daxil olmuşdu, UNESCO-nun ədəbi irsinə daxil edilmişdi, bu məhz bu abidələrə görə, arxitekturasına görə. Deməli, cavabımız burada olacaq B variantı 23-də. Türkiyənin ən məşhur şəhəri İstanbuldan gedir. Paytaxt deyil, amma paytaxtdan daha sıx və daha inkişaf etmiş. 24-cü cümləmizə it deyəndə İstanbul nəzərdə tutur. 25-də deyir ki, cümlə hansını aşağıdakılardan hansı göstərilməyib? Deməli, burada cavabımız olacaq D variantı. 3-də deyir ki, İstanbulun turistik yerləri. Bəli, burada elə bir, yəni İstanbulda olan məşhur abidələr, turistik yerlər, turistlərin gəzməli olduğu yerlərin adı çəkilməyib. 4-cü cümləmizdə deyir ki, İstanbulun qədim adətləri burada da yoxdur. Amma 1-ci cümləmizdə ilk adı, bəli, ilk adı burada var, Bizantium olub. Və iqlimi də burada okeanın subtropik iqlimi. Bax, bunlar var. 26-cı cümləmizdə deyir ki, hansı cümlə göstərilməyib mətndə. A variantında deyir ki, şəhər dəyişib öz adını bir neçə zaman, bəli, bir neçə dəfə dəyişib. B variantında deyir ki, İstanbul adlanırdı Yunanların hakimiyyətində Bizantium, bəli, bu da doğrudur.
C variantında deyir ki 20-ci əsrdə şəhər adlandırılmışdı. İstanbul doğrudur. D variantında deyir ki iqlim şimalda cənubla eynidir. Xeyr, elə cavab D variantı da eyni deyil. Y variantında deyir ki İstanbul iki qitəni Avropa və Asiyanı bir-birinə birləşdirir. Bəli, çox strateji əhəmiyyətli bir yerdə yerləşir, həm müharibə üçün, həm də ticarət üçün. 27-ci cümləmizdə deyir ki, şəhərin əksər hissələri elan edilmişdi, daxil edilmişdi UNESCO-nun ədəbi dünya irsinə. Çünki it has, cavab olacaq burada bayaq mən sadaladım. Onun, baxın, burada ən axırıncı cümlədə deyir. Baxın, bax bu cümlədir. Amazing sözünü əvəz edə bilərik. Fascinating. Fascinating, architecture, church, mosque, castle. Castle sözü tower-la əvəz edə bilərik. Ancient sözünü old-la əvəz edə bilərik. Sonra 28-ci cümləmizdə deyir ki, ölkələr arasında silahlı konflikt, konflikt vəziyyəti, yəni münaqişə. Cavab olacaq burada war, müharibə. Mətndə müharibə var. War. Sonra 29-cu cümləmizdə deyir ki, niyə şəhərə hücum olunurdu və zəbt edilirdi tarixən? Öz strateji əhəmiyyətinə görə cavab olacaq burada. Demək, baxın burada, because strategically important for trade and war. 30-cu cümləmizdə deyir ki, anons sözünün sinonimini istəyir. Anons elan etməkdir və mətndə bizim cavabımız olacaq declare. Declare də anonsun sinonimidir, elan etmək. Bu qədər, diqqətinizə görə təşəkkür edirəm.